Azərbaycan hakimiyyətinin bugünə qədər oturuşmuş ideoloji xətti yoxdur. Prezident İlham Əliyevin sərəncamı ilə bir qrup media təmsilçisi, qeyri-hökumət təşkilatlarının nümayəndələri və ictimai xadimlər Azərbaycan Xalq Cümhuriyyətinin 100 illiyi münasibəti ilə yubiley medalı ilə təltif olunublar. Təltif olunanlar arasında Məhəmməd Əmin Rəsulzadəni təhqir etməklə gündəmə gələn deputat Naqif Həmzəyev də var. Cümhuriyyət Araşdırmalar Mərkəzinin sədri Natiq Cəfərli qeyd edir ki, bu medallar cümhuriyyətin dəyərlərini qorumayan bir çox şəxslərə hədiyyə olundu. Əslində medalın özünün təsis olunması yaxşı bir addım. Yəni, Cümhuriyyətin 100 illiyi ilə bağlı bir yubiley medalının olması və doğrudan da bu Cümhuriyyətlə bağlı hər hansı bir araşdırmalarda əziyyəti keçən, Cümhuriyyət dəyərlərinin yayılmasında əziyyəti keçən insanların təltif olunması yaxşı olardı. Yəni, medalın öz-özlüyündə təsis olunmasında bir problem yoxdur. Problem odur ki, Cümhuriyyətin 100 illiyi kimi çox dəyərli və çox vacib bizim tarixi anımızı əks etdirən medalın sanki bir hədiyyə kimi kimə gəldi belə demək mümkünsə paylanılması bu əslində insanlarda təəssüf və qıcıq doğurdu və xəyal qırıqlığı yaratdı. Çünki medalın özünün dəyəri olmalıydı, yəni bu çəkisi olmalıydı, nüfuzu olmalıydı, bu bir şərəf məsələsi olmalıydı, yəni bu bir fəxr mənbəyinə çevrilməliydi və buna görə də medalla təsis olunanlar, medala layiq görülənlərin insanlar da həmin o dəyərlərin daşıyıcıları olması, Cümhuriyyət dəyərləri ilə bağlı hər hansı bir işlərin görülməsində iştirak etməsi daha yaxşı olardı. Bəzi insanlar var ki, məsələn, doğrudan da Cümhuriyyətlə bağlı həm araşdırmaları olub, həm yazıları olub, həm müxtəlif jurnallar buraxıblar bununla bağlı və bununla bağlı təltif olunanlar sırasındadır. Bu normaldır. Amma elə insanlar da var ki, sanki buna bir hədiyyə kimi, bir lütf kimi göndəriblər və bu dəyərlərin daşıyıcıları saymaq olmaz o insanlar. Elə adını çəkdiyiniz deputatın özü vaxtı ilə Rəsulzadə ilə də bağlı, Cümhuriyyətlə də bağlı xoşa gəlməz sözlərin səsləndirilməsindən baxmayaraq medalla təltif olunması təbii ki, qıcıq doğuran bir amilə çevrilib. Ümumilikdə mənə elə gəlir ki, bu Cümhuriyyət medalı ölkədə bir fəxr mənbəyinə çevrilmə şansını qaçırdı. Çox təəssüf ki, indiki atılan addımlar bu şansın arxa plana keçməsinə səbəb oldu. Yəni, əslində bu, hamının can atdığı bir mükafata çevrilməli idi. Amma belə kütləvi şəkildə faydalanması onun dəyərdən düşməsinə səbəb oldu. Və gözləntilər də var idi ki, əgər doğrudan da belə bir medal təsis olunursa, bu illər ərzində Cümhuriyyət irsini araşdıran tarixçi alimlər var, müxtəlif jurnalistlər var, yazarlar, çizərlər var. Onların da təltif olunması, başda onlar olmaqla təltif olunması olsaydı, mənə elə gəlir ki, cəmiyyətdə heç bu qədər də söz-söhbətə, müzakirəyə və qıcığa səbəb olmazdı. Müxalif düşüncəli tarixçi alimlər var ki, hansılar ki, Cümhuriyyət irsini kifayət qədər geniş şəkildə araşdırıblar. Amma çox təəssüf ki, ola bilər ki, onların siyasi mövqeyinə görə bu medalla təltif olunmadılar. Əslində bu çox maraqlı və geniş sualdır. Hər bir hakimiyyətin, hər bir hökumətin öz hekayəsi olmalıdır, öz ideoloji xətti olmalıdır. Azərbaycan hakimiyyətinin bugünə qədər oturuşmuş ideoloji xətti yoxdur. Azərbaycançılıqla bağlı, mərhum prezident Heydər Əliyev ilə bağlı müəyyən tezislər səsləndirilir, amma bu tutarlı tezislər deyil, tutarlı hekayə deyil, insanları cəlb edici bir hekayə deyil. Məndə belə bir təsəvvür yaranır ki, Cümhuriyyət hekayəsinə sahiblənməyə cəhdlər olur. Müxtəlif zamanlarda da bu cəhdləri biz görmüşük. Düzdür, bu dəyərlərdə sahiblənməkdən söhbət getmir. Məhz o hekayəyə sahiblənməkdən söhbət gedir. Çünki Cümhuriyyət dəyərlərinə sahiblənməyi qarşısına məqsəd qoyan bir hökumət olsaydı, Azərbaycanda normal seçkilər olardı, demokratiya ilə bağlı, azadlıqlarla bağlı problemlər aradan qalxardı, siyasi məhbus problemi olmazdı, parlamentar sistemə keçid baş verərdi. Necə ki, bunu 100 il bundan öncə Cümhuriyyət qurucuları məhz prezident yox və yaxud da sərt icra strukturu yox, məhz parlamentar respublikanı seçmişdilər. Yəni, bu dəyərlər bunlardan ibarətdir. Cümhuriyyət dəyərləri qulağa xoş gələn sözlər deyil. O dəyərlər əməllərdə özünü əks etdirməlidir. Təbii ki, Azərbaycan hökumətinin Cümhuriyyət dəyərlərinin daşıyıcısıdır demək olmur. Təəssüf ki, bu mümkün deyil. Amma hekayəyə sahiblənmək, hekayəni müxalif çevrələrə qapdırmamaq kimi bir müəyyən girişimlər var. Amma bu girişimlər nə qədər uğurlu olacaq, nə qədər tutarlı olacaq, cəmiyyət nəzdində nə qədər cəlb edici olacaq, bunu zaman göstərəcək. Amma atılan addımlar onu göstərir ki, hətta
xoş niyyətlə belə düşünülmüş addımlar uygulamada o qədər bərbat həyata keçirilir ki, atılan addımlar cəmiyyətin böyük əksəriyyətində əksinə qıcıq doğurur.